Əziz izləyicilərim, kanalıma hoş geldiniz. Bugün sizə bulka reseptini çəkib göstərmək istəyirəm. Bunun üçün əvvəlcə 2 yumurta götürürük. 1 xörək qaşığı dolu şəkər tozu və çalmağa başlayırıq. Yumurtanı çaldıqdan sonra 1 çay qaşığı quru maya, yarım stəkan duru yağ, yarım stəkan ilıq su, 1 stəkan ilıq şəkildə süt əlavə edirik. Dövriyə görə bir qədər duz biçimlik, 1 kilo unu əlavə edirik və xəmiri yoğurmağa başlayırıq. Xəmirimiz artıq xəmirə gəldi. Əlimizi biraz bitki yağına sürtürük və buradan görürsünüz xəmiri çıxardırıq. Xəmirin yumşaqlığı da belə olmalıdır. Xəmiri soyuducuda 1-2 saat ərzində saxladırıq. 2 saat keçdikdən sonra xəmiri çıxarırıq soyuducudan. Əlimizi bir qədər bitki yağına batırırıq ki, xəmirlə işləmək bizə asan olsun. Xəmiri 2 hissəyə bölürük. Hər hissəni yenidən 2 hissəyə bölürük. Xəmiri görürsünüz mü? Havalı xəmirdir. Pişəndə də yumuşaq olacaq. Görürsünüz, xəmir ələ də yapışmır. Çox rahat kündələnir. Onu da qeyd edim ki, əvvəldə xəmir yoğuranda demişdim ki, 500 gram un gedir. Amma 500 gram unu əvvəldən əlavə etdim. Ondan sonra xəmirin konsistensiyasına baxırıq. Yəni, belə bir yumşaqlıqda xəmir alınana kimi 100 gram əlavə un götürüb, onu da lazım olduğu qədər, yəni apardığı qədər əlavə eləyə bilərsiniz. Yəni, 500-600 gram qədərində un gedəcəkdir. Əridilmiş yağ götürürük və bir qədər şəkər tozu. Şəkər tozuna vanil əlavə edirik və içliyi üçün bunlardan istifadə edəcəyik. Kündəmizi götürürük və yaymağa başlayırıq. Heç bir undan istifadə eləmək lazımdır yaymaqda. Çünki görürsünüz, xəmir yapışqanlığı yoxdur. Sonra yağlamağa başlayırıq. Və 1 xörək qaşığı şəkər tozunu əlavə edirik. Yavaş-yavaş bükməyə başlayırıq. Rulet şəklində bükürük. Qurtardıqdan sonra basın dönəcə bağlayırıq. Və bu hissəni 2 yerə bölürük. Bulkuları tavaya düzdükdən sonra 10-15 dəqiqə gözlədirik. Ondan sonra isə üzərinə yumurta çəkirik. Yumurtanı çəkdikdən sonra tavanı sobada
180 dərəcəli temperaturda yarım saat ərzində pişməyə qoyuruq. Siz izləyicilərimiz artıq bulkalarımız hazırdır. Siz də pişirin, ev şəraitində çox asan başa gəlir. Afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.